Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində pensiya, təqaüd və müavinətlərin artıq hesablanması aşkarlanıb. Xəbərə keçməzdən əvvəl, pensiyaların və sosial yardımların artırılmasını istəyən hər kəs videonu bəyənsin. Bəyənən əlləriniz dər görməsin dəyərli izləyicilər, zəhmət olmasa xəbəri qaçırmamaq üçün sona qədər izləməyi unutmayın. Həmçinin səsimizi daha çox insana çatdıra bilməyimiz üçün yorumlara pensiyalar artırılmalıdır sözlərini yazsın. Bunu edin ki, xəbər yayılsın və səsimiz daha yüksəklərə çatsın. Pensiyaların artırılmasını istəyən hər kəs daha çox insanın görməsi üçün videonu bəyənsin. 2021-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müvafiq qurumlarında pensiya, sosial təminat və təqaüd işləri üzrə pensiya, təqaüd və müavinətlərin artıq hesablanması və ödənilməsi halları aşkar olunub. Bu barədə Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətindən məlumat verilib. Bildirilib ki, Maliyyə Nəzarəti Xidməti tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzi aparatında və onun tabeliyində olan 28 qurumda əlillərin, sağlamlıq imkanları məhdud uşaqların, müharibə veteranlarının və şəhid ailələrinin sanator-kurort müəssisələrinə göndərilməsi üçün köçürülmüş vəsaitin bir hissəsinin həmin müəssisələrin rəhbərləri tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sabit rəhbər işçilərinə qaytarılması, sosial obyektlərin və imtiyazlı şəxslərə fərdi yaşayış evlərinin tikintisində işlərin həcmlərinin artırılması yolu ilə podratçı təşkilatlara artıq vəsaitin ödənilməsi, Nazirliyin müvafiq qurumları tərəfindən tətbiq edilən böyük məbləğdə inzibati cərimələrin ödənilməsinin təmin edilməməsi, struktur bölmələr tərəfindən təyin olunmuş pensiya, sosial təminat və təqaüd işləri üzrə pensiya, təqaüd və müavinətlərin artıq hesablanması və ödənilməsi halları aşkar olunub. Həmçinin pensiya, müavinət və təqaüd alan şəxslərin vəfat etdiyi halda onların adlarına ödənişlərin uzun müddət davam etdirilməsi, belli sayda şəxsə eyni dövr üçün həm əlilliyə, həm də ailə başçısının itirməsinə görə müavinət və əmək pensiyalarının ödənilməsi, pensiya təyinatı aparılarkən iş stajının bilərəkdən artıq göstərilməsi, işsizlik müavinətlərinin hesablanması qaydalarının pozulması və müavinət təyin olunmuş həmin şəxslərin bundan xəbərsiz olmaları, çoxlu sayda vətəndaşa işsizlik müavinətinin verilməsi kimi nöqsanlar aşkar olunmaqla xeyli məbləğdə vəsaitin təyinatından yayındırıldığı müəyyən edilib.